Nəhayət ki, Hindistan sərgisi Bakıda sentyabrın 9-undan 24-ünə dək Amay Ticaret Mərkəzində keçirilən Hindistan sərgisi öz fəaliyyətinə başlayır. Sizin Hindistana getməyinizə ehtiyac yoxdur, çünki Hindistan artıq Bakıdadır. Öz mədəniyyətini təsvir edən xalçaları ilə, qadınların gözəlliyinə gözəllik qatdığı qızıl ziynət əşyaları ilə, öz ətri ilə bütün dünyaya səs alan çayları ilə Hindistan sərgisi sizin qarşınıza gəldi. Hələ bunlar nədir ki, siz sərgiyə gəlməklə Hind mədəniyyəti ilə yaxından tanış olub Hind dünyasına kiçik bir səyahət edəcəksiniz. Əgər siz də canlı Hind musiqilərini dinləyib, möhtəşəm rəqslərini müşahidə etmək istəyirsinizsə, onda sentyabrın 24-ünə dək qapıları açıq olan Amay Ticaret Mərkəzində keçirilən Hindistan sərgisinə gəlin. Hamınız dəvətlisiniz.